Salam, xoş gördük hər birinizi. Bu günlərimin hər kəsin sevdiyi, əsl mövsümü olan Gürcü xəngəli hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək için abunə olub bəyənməyi və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün xəmir yoğuracağım qabın içərisinə öncədən ələdiyim 1 kilogram unu əlavə edirəm. Üzərinə 1 çay qaşığı duz, 2 ədəd yumurta əlavə edib. Biraz yumurtanı əlimlə qarışdırdıqdan sonra üzərinə ılıq su əlavə edib xəmiri yoğurmağa başlayıram. Yoğurduğumuz xəmir bərk xəmir olmalıdır. Yumuşaq xəmir alınarsa xəngəlimiz suyun içərisində dağıla bilər. Xəmiri yoğurub bir kənarda gözlədirəm. İndi isə içlik hazırlayıram. İçlik üçün yarım kilogram yağlı qoyun əti və yaxud da ki yağlı mal əti də istifadə etmək olar. 2 ədəd də ət maşından çəkilmiş soğan, 1 çay qaşığı duz, 1 çay qaşığı qırmızı şirin pul biber, yarım çay qaşığı qara istiot, 1 dəstə keşniş, 1 dəstə də xırda doğranmış şüyüd əlavə edib, üzərinə hardasa 1 stəkan və yaxud da 2 stəkan yarım soyuq su əlavə edib yaxşıca qarışdırıram. İçliyi də hazırlayıb bir kənarda gözlədirəm. İndi isə dəzgahın üzərinə un səpib, xəmirimi rulon şəklinə gətirərək qoz boyda kündələr halında böləcəm. Mən xəmirin hamısını kündələdim. 30 ədəd kündə alındı. Üzərini bağlayıb xəmiri gözlətmədən yaymağa başlayıram. Xəmiri yayarkən ondan istifadə etmək lazımdır ki, rahat şəkildə yaya bilək. Xəmirləri öncə hamısını yayıb üst-üstə yığacağam. Təxminən şəkər bura xəmirindən bir damcı iri olmaq şərtinə yaymağa başlayıram hamısını. Xəmirləri yayıb bitirdim. İndi isə kiçik ölçülü bir kasanın içərisində xəmirləri yerləşdirib hazırladığım içlikdən əlavə edirəm. Rahat şəkildə bükə bilərik. Bu qaydada edərsək, yəni içliyin içərisində olan suyu kənarlarından daşmır, həm də ki rahat şəkildə qıraqlarını bükmək olur. Xəmiri bükərkən bir əlimizdə xəmirin bir kənarını buraxmadan, digər tərəfdən də gətirdiyimiz xəmiri əlimizdə saxladığımız xəmirin üzərinə qatlayaraq bükməyə başlayırıq. Xəmiri yaxşı büküb bitirdikdən sonra baş hissəsini yaxşı sıxıram xəmir olan hissəsini və artıq qalan üzərindəki xəmiri də bıçaqla kəsib götürürəm. Və bir qabın içərisinə un səpib hazırladığım xəmirləri yığıram ki, yapışmasın.
Bütün xəmirlərimə içlik əlavə edib, büküb bitirdim və bir dərin qazanın içərisinə su əlavə edib, qaynadıqdan sonra üzərinə bir yemək qaşığı duz əlavə edərək bütün hazırladığım xəmirləri suyun içərisinə əlavə edəcəm. Xəmirləri qaynayan suyun içərisinə əlavə etdikdən sonra mütləq şəkildə arada qarışdırmaq lazımdır ki, xəmirlərin içərisində ət olduğu üçün qazanın dibinə çəkib yapışa bilərlər. Bu zamanda qaşıqla qarışdırarkən xəmirlərimiz dağıla bilər. Həngəlimiz qaynayıb bişərkən üzəri üçün kərəyağı əridirik. Bir tabağın içərisinə 100 qram kərəyağı əlavə edib, dağ olduqdan sonra 1 çay qaşığı şirin qırmızı toz biber əlavə edib, biraz qovurduqdan sonra ocaqdan götürürük. Bu müddət ərzində xəngəllərimiz də bişibdir. Xəngəlin bişdiyini anlamaq üçün gördüyünüz kimi xəmirlərimiz şişib suyun üzərinə yığıldığında anlayırıq ki, artıq xəmirimiz bişibdir. Bişən xəngəllərimizi sudan çıxarmağa başlayıram. Və budur, mənim gürcü xəngəlim artıq hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Üzəri üçün hazırladığım kərəyağını da əlavə etdikdən sonra daha da möhtəşəm göründü. Dadı da möhtəşəmdir, görünüşü kimi. Əsl mövsümüdür. Mütləq hazırlayın. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamısınızsa abunə olub, zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı sonacan izləyib, yaxınlarınızla paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.